dostlar, necəsiz? Bugünkü mövzumuz selfie-dən danışacağıq. Biz indi arkadaşım var, onunla selfie eləşdirəcəyim. Adı Gülçündür, tanış olun. Salam, necəsiz? Necəsiz? Bugünkü proqramımız Nigar xanım. Nigar xanımı lütfen baxa bilərsiniz. Onu demək istəyirəm ki, Gülçinlə biz selfie elətdirəcəyik, YouTube-a qoyacaq. Siz bununla öz bağlı bizim fikirlərimizi, yəni Cavanşir Məmmədov, onun səhifəsini yaza bilərsiniz, sizi gözləyəcəyik.